Geldiniz mi? Gəlin. Narınç xanım, niyə... Niyə belə Narınç xanım? Mən, bax, bax, yox. Narınç xanım hər dəqiqə belə gəlməz. Mən ona görə deyirdim ki, uşaqla bağlı narahatlığımı ifadə edirəm. Haqlıyam. Haqlıyam. Mən bilirdim. Sən bilmirdin ki, Arzu. Nəyi xanım? Narınç xanımın belə vəziyyətdə geri qayıdacağını. Mən bilirdim. Sən bilmirdin, Arzu. Mən uşağımın vəziyyətini bilirəm də, uşaq mənə qarşı söyür, qışqırır, yuxuda danışır, qışqırır, belə hallar olur. Sənə qarşı eləmə? Başqa bir şey deyir Lalə xanım, Arzu. Yox, bax, bayaqdan sənin tərəfindəyəm. Anlamadım, Lalə xanım. Gördüyün kimi, hər kəsə qarşı sənin yanında olmağa çalışıram. Çox sağ olun, Allah razı olsun. Ancaq ki, Lalə xanım, başqa bir şey deyir, sən söhbəti fırlatma. Uşaq bizim hər birimizin həssas mövzumuzdur. Mənim üçün də həssas mövzusu. Ona görə bugünkü gündə buradayım mən. Mən Narınç xanım içəri girəndə, mən Narınç xanım simasındadır gözüm. Amma dəfələrlə mən dedim ki, uşaq, çünki uşaq o gün mənim qulağıma ilə söz dedi ki, mən bilirdim ki, Narınç xanım belə gələcək içəri. Uşaq 12 yaşında deyil, sanki bir 52 yaşında bəli, insandır. Bəli, eynən. Çox şey görür. Eynən. Çünki uşaq görməli olmalı olduğu hər şeyi görüb. Uşaq görüb, uşaq yaşayıb ruhən, uşaq məhv olub. Uşaqlığı əlindən alınıb. Uşağın uşaqlığını əlindən almaq mı olar? Arzu, bəli, ma, bəli. Bu mesajı sən yazmısan? Deyim, mən baxımda bilmirəm, baxım mənim. Nömrəm varsa mənim. Nə dərmanı içirsən? Başım ağrıdı, bir dən burada sizin işçidən aldım. Biz bazım aldım. Uşaq məvdən istəsi yerimdən. Mən əçəb içimdə əçəb keçirdirəm. Başın çox mu ağrıdı, Arzu? Birdən, hə, mən də olur elə. Narınç xanıma mən düzü nədə onu deməsini istəyəcəm. Desin, Arzu. Mən də onu istəyirəm, düzü nədə onu desin. Güya bilmirsən düzü nədir? Bilmirəm. Onun anası sənsən, Narınç xanımdan çox sən bilməlisən düzü nədir. Mən biləm ki, şiddət görüb, bir onu biləm ki, şiddət görüb, çox şey də demir. Gördüyü və bildiklərini deyir. Əla deyir hər şey, hər şey deyir. Uşağınla o səmmiyyəti yaradırsan. Səmmiyyəti yaradıram, nə qədər edirəm. Onu mənə qarşı eləyiblər. Qışqırır, söhür. Axı, neçə vaxt sənin yanındadır? Şu bir ilə yaxınım yanımda. Ay, sağ, bir ilə yaxınım. Uşaq bundan çox meyriban danışır. Mən gördüm də, keçən dəfə. Bir şey soruşacaq anası. Bu psixiatrik xəstəxanada yatanda qardaşının burnun sındırdığına görə yatıb. Yox, ona görə yatıb. Narınç xanım, siz məni qorxuzursunuz. Olub belə, burun sındırıb, şey olub. Gecə durub və balaca qardaşını... Bax, içki, buna valideynləri... Gecə durub, balaca qardaşını... Bir dəqiqə gözdə danışır. Gecə durub, balaca qardaşını burnu sındıracaq qədər döyüb və buna görə də yatıb bir nömrəli xəstəxanada. Yəni, maşlağa dediyimiz. Yəni, qəlyan çəkirdi. O da vəziyyət elə gətirdi. Deyirəm, gecə yatdığı vaxtı qəlyan çəkmirdi. Gecə hamuz yatdığı vaxtı durub ayağa və qardaşına hücum çəkib. Bəli, durub, vurub, olub, bəli. Və buna görə də yatıb xəstəxanada, hə? Yox, qonşular şikayət elədilər, səs küy oldu, böyük. Səndən ayrı şey soruşur. Mən onu deyirəm də, yəni skoru gəldi evə. Bizə təcili tibbi yardım çağırdılar. Evimizdə vəziyyət pis oldu. Hər təcili tibbi yardım olanı aparıb Başqa sual verir, o başqa cavab verir. Yox, mən olanı deyirəm də. O deyir, yatıb xəstəxanada olub. Bəli, yatıb, yatıb. Və so, konkretlə. Psixiatriya nə səbəblə salınıb? Göndəriş veriblər Paritinkadan, bunu orada getməklə bağlı. Bir qardaşını döydüyünə görə hansı xəstəxana adamı götürə bilər? Narınç xanım, sizdən soruşam, döyülməyə görə hansı uşaq psixiatriya xəstəxanasına bir döyməyə görə götürür? Ona görə deyir, yox. Uşaq xəsarət yetirmişdi, bəli.
Onu da getireceğim buraya. Hamısı aydınlaşacak. Onun burnu sındırsaydı onu aparıp koyacaktın mı sen o hastalığa? Tamam da burnu yardım geldi, şikayet olundu. Ona göre memnun değilim. Birce dəqiqə, Arzu, birce dəqiqə. Mən bu sualın cevabını Narınç xanımdan eşitmək istəyirəm. Narınç xanım, bir uşaq, bir uşağı durub döyürsə ki, bu çox evlərdə baş verir, qardaşla qardaş arasında. O zaman uşaqların yarısından çoxunu aparaq psixiatriya mərkəzxanasına mı yersirsin? Ha, olar mı belə bir şey? Nə dərəcədə vəhşət, nə dərəcədə şiddət, nə dərəcədə təhlükə, nə dərəcədə qorxulu məqam olmalıdır ki, psixiatriya xəstəxanası onu qeydiyyata alsın? Bəli. Deyilmi? Bəli.